Azərbaycanın Dilbər güşələrindən olan Xocavənd rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsindən 27 il ötür. Bu münasibətlə Xocavəndli məcburi köçkünlərin məskunlaşdıqları Beyləqan rayonu ərazisindəki Yeni Xocavənd qəsəbəsində anım mərasimi keçirilib. Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması, İctimai Birliyinin İdarə Heyətinin üzvləri, Xocavənd rayon ictimaiyyətinin nümayəndələri, Qarabağ müharibəsi veteranları və şəhid ailələri, ağsaqqallar, gənclər, ən saylı hərbi hissənin zabit və əsgərləri şəhidlərin xatirəsinə ucaldılmış abidə kompleksi önünə gül çiçək dəstələri düzüblər. Azərbaycanın dövlət himni səsləndirilib, Respublikamızın ərazi bütövlüyü uğrunda canından keçmiş vətən övladlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Mərasimdə çıxış edən Xocavənd rayon icra hakimiyyətinin başçısı Eyvaz Hüseynov 1990-cı illərin əvvəllərində baş verən hadisələrdən Ermənistanın Azərbaycana qarşı apardığı işğalçılıq siyasətindən danışıb. Bildirilib ki, işğal nəticəsində rayonun azərbaycanlılar yaşayan 10 kəndində 1723 yaşayış evi, həmçinin 47 sənaye, 144 kənd təsərrüfatı obyekti, 32 səhiyyə, 17 təhsil müəssisəsi, 4 məktəbə qədər tərbiyə ocağı, 59 mədəniyyət obyekti, 10 tarixi abidə, 32 körpü, 12 rabitə qovşağı, 42 su anbarı və 316 kilometr su kəməri talan edilib, dağıdılıb. Xocavəndlilər 4 il ərzində ermənilərə qarşı inadlı müqavimət göstərib, qeyri-bərabər döyüşlərdə rayonun bütün sakinləri qəhrəmanlıqla iştirak edib, öz ata-baba torpaqları uğrunda düşmənə qarşı mərdliklə vuruşan Xocavəndlilərdən 146 nəfər şəhid olub, 300 nəfərdən çox insan əlilə çevrilib, 245 uşaq valideynlərindən birini, 3 uşaq hər iki valideynini, 69 qadın həyat yoldaşını itirib. Bağışlamışdım. Nədən ötürü? Bax.